Cevlan ile ey dil, serkuyunda nigarım. Eşk ehli kimi koy geze dillerde şu ağrım. Yarın sona can ömr elesen dövri berinde, sözsüz ucalar ölsen hemen yerde mezarın. Gülzari mehabbette ele naleni çektim, bülbülleri sustu hemen an fesli baharım. Menden meni aldı, yerine gemleri verdi. Gəsdi nə idi mənlə görən sevgili yarım? İmzanı çəkib qətlimə fərman verib olşuq. Mümkün deyil artıq deyişə hökmü qərarım. Nəqdi canıvın qiymətinə vəslə yetərsən, yar ilə əgər tutsa bu sevdada bazarın. Məskən elədim kəndimə mən vadiyi eşqi. Artıq bilinir aşiqiyəm hansı diyarın. Hər bir nə cəfa vardı verdim mənə çəkdim. İndi nədir ey çərxi fələk dərd nazarın. Qəmlər çəkən aşiqlər içindən tapılarmı? Bir kimsə çəkə qəm yükünü səyyar zarın. Bir kimsə çəkə qəm yükünü səyyar zarın.